əziz tamaşaçılarımız, ənənə boğçası efirdədir. Ənənə boğçası olaraq ölkəmizi qarış-qarış gəzməkdə davam edirik. Bu dəfə də boğçamızdan Goranboy adətləri çıxacaq. Gəldik, çatdıq oğlan evinə. Oğlan evi harada yaşayır? Yeni Dəyişli qəsəbəsində. Axırıncı kursda qərara gəldim ki, 18 yaş tam olandan sonra qaçdım elə. Gəldik, çatdıq Goranboy şəhərinin mərkəzinə. Gəlini bura gətiriblər. Xalası gildə qoyurlar. İndi bu xanım da deyir ki, əslində mənə şirinliyin əmər düşür ki, mən bu gəlini bu müddət ərzində saxlamışam və burdan çıxır. Deməli, saat 2-dir, qonaqlar acından öldü. Usta deyir ki, qazan açdı eləməsəz, mən qazanları açım. Gəldik, çatdıq oğlan evinə. Oğlan evi harada yaşayır? Yeni Dəyişli qəsəbəsində. Siz bu evin nəvə nəticələrisiniz, hə? Hə. Qohumları, qohumları. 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 Bax, sən nə isən? Hə? Sən nə isən? Mən qohumuyam. Nəyi də nəyi? Qohumuyam, iyi gördüm. Və sən nə isən? Mən bilmirəm, heç nəyi. Nəvəsi kimdədir? Mən nəvəsiyəm. Sən nəvəsisən. Elə bir dənədir nəvələri? Yox, iki dənə. İki dənədir. Hə. Sən adın nədir? Salih. Musayir. Neçə yaşın var, hə? 13. Məktəbə girirsən. Hə. Oxumursan, hə? 6-cı sinifdə oxuyuram. Evə giriş burdandır, salam Allah xeyir versin. Bu mağardır, hə? Nə qəşəyə mağardır belə? Qonaqboyda bu mağardan yoxdur. Qəşəm ağardı. Burada ancaq qadınlar oturmayacaqdı, kişilər ancaq oturacaq. Qadın da, kişi də bir yerdə oturur. Necəsiz müəllim? Çox sağ olun. Evin sahibisiniz? Bəli. Adınız nədir? Rafiq. Rafiq müəllimin oğlun toydu? Bəli. Elə bir dənə oğlunuz var? Yox, iki oğlum var. Evləndirmişsiniz ofisini? Yox, xeyr. Onda evdə ilk toydu? Bəli, yox, qızım bir gəlir. Qızınızı köçürmüşsünüz. Amma oğul toyu ilk dəfədir. Hə, bəli. Nə işlər gedir içəridə? İçəridə hələ heç bir yer. Bəzənlər. Bəzənlər. Kim bəzənir? Xanımlar bəzənər. Xanımlar, bəli. Deməli, bu yeni Veysəl kəndidir, yox? Yeni Veysli kəndidir. Sonradan salınıb bu qəsəbə. Siz bura hardan gəlmişsiniz bəs? Kəlbəcərdən. Ha, bura Kəlbəcər nədir? Kəlbəcərdən gəlməz günlər. Müəyyən qaçqınlar yerdə bura eləmir. Kəlbəcərdən də var, Ağdamdan da var, hamısından var. Amma daha çox? Ən çox Kəlbəcərdən. Ən çox Kəlbəcərdən. Aha, tamam. Keçim içəri, görüm içəridə nə işləyir. Salam, sağ olun. Xoş gəlmişsiniz. Mən həmişə sizin verilişə baxıram. Çox sağ olun. Siz nə olursunuz? Bəyin bibisi. Bəyin bibisi. Hə. Onda müəllimin qardaş bacısısınız. Hə. Onun bacısı. Keçək içəri. Keçək. Səhər, səhər bağa girdim. Səhər bağa girdim. Nə bağ bildi, nə də bağ var. Salamlar. Allah xeyir versin. Evin anası hamı, evin xanımı. Siz oxşayırsınız. Nə tərsiz? Sağ olun. Xoş gəlmişsiniz. Gələn ayaqlarınız var olsun. Allah canınızı sağ eləsin. Həmişə bax, belə günlər, bax, uzun ömrü olsun sizin bax bu verilişiniz. Çox gözəl veriliş aparırsınız. Baxıb həmişə həsrətlə ürəyimiz istəyir ki, kaş ki bir gələlər bizləri də çəkər. Gəldik, çatdıq. Oğlunuzun toyunu çəkir. Olsun, Allah canınızı sağ eləsin. Gəlin cez gətirib? Yox. Niyə? Qaçırtmışıq. Gəlini qaçırmışsınız. Hardan qaçırtdınız? Axstafadan. Gəlin Axstafalıdır. Axstafa hara, Goranboy hara? O uşaqlar oxuyurdu. Gəncədə. Harada? Gəncədə. Gəncədə, hə. Tibb məktəbində bir yerdə oxuyurdular. Elə oradan da məktəbi qutaran kimi qızı götürüb gətirib.
Tam kız evlərinə getmir. Depromu kızı götürür. Təzə olub bu hadisə. Bəli, bəli. İndi kızı başqası qohumlarına vermək istəyirmişlər. Bunlar da elə qutaran aradan çıxıblar. İndi siz elçi getsəydiniz verməzdilər sizə. Ona görə ki, mən elə bil ki, iki tərəfli imiş. İstəyirlərmiş öz qohumları var, ona verirlər bizə. Bu uşaqda bir-birini sevirlər bizim oğlanla. Hə, ona görə istəyirmiş keçə bilə söz söhbət olsun. Deyirlər, promoy məktəbi qutaran kimi oğlanla qoşur. Məktəbi qutarıb bəyə? Nə vaxt olub bu hadisə? Bir ay. Hə, bir aydır gəlini gətirmişsiniz, toyu indi eləyirsiniz. Barışıq olur? Yox. Elə belə getdik. Minnətdar, üzr istədik, minnətdarlıq elədik, indi bugün qızın adamları da gələcək. Səhv eləyib, bizi bağışlayıb, bizim uşağımız səhv eləyib, sizin qızı qaçırıb. Necə yaşı var qızın? 18 yaş. Bəyin bəs? 23. Barışdılar, xeyr-dua verdilər? Xeyr-dua verdilər. Bəli. Bugün də toydu, qızın adamları da gələcək. Gələcək, bəli. İnşallah. Hə, bilək. Belə yüngülvari heç nə vermədilər də, sağ olun. Bura gəlin otağıdır. Bu hələli siz verdiyiniz cehizlərdir, hə? Bizi ətliyə otaqdır. Sonra özü gətirəcək. Birdən verməsələr cehiz. Nə olar ki, canlar sağ olsun. Tək olar xoşbəxt olsunlar. Biz oran xoşbəxtliyini istəyirik, mehribançılığını istəyirik. Biz heç nə lazım deyil bizə. Biz o cehizi gətirmədik bizə nə oldu ki? İkiniz də Kəlbəcərlisiniz də, hə? Bəli. Qohum deyilsiniz? Cehizimiz bağlı qaldı, Allah. Qızlarımız bağlı qaldı. Heç bir, nə deyim, uşağın kalyaskasını da götürə bilmədik. Bax, belə evdən çıxanda həmişə gözümü döndərdim üç dəfə. Heç nə mənə təsir eləmədi. Həmin bu evləndiniz, deyim uşaq? Üzür istəyirəm, iki ay idi anadan olmuşdu. Üç dəfə çöndüm, onun beşiyinə baxdım. Heç nə mənə o qədər təsir eləmədi ki, yəni uşağı beşikdən götürdüm, heç bir şeyə sahib olmadıq. Qırmızımız hamısı bağlı qaldı. Samavarlarda, mebellərdə qırmızılarımızı bağlı qoyduq gəldik. Heç bir şeyin yəsi olmadı. İnşallah geri qayıdacaq öz torpaqlarımıza. Nəvə nəticənizi bax elə böyüdəsiz sorularda. İlham Əliyevin ömrünü uzun eləsin. Allah onun canını sağ eləsin. Onun sayəsində bizə ev verdi, həmişə üstümüzdə nə deyimi belə üstümüzdə durdu. Allah ona dəyməsin. İnşallah Allahın köməkliklərlə bilirik torpağımızı alacaq. Allah dəyməsin onu, min yaşatsın. İnşallah. Qızıllar almışsınız gəlinə? Bəli. Taxılıb qızıllar, yoxsa yox? İndi taxılacaq. Toyda qızıllar. Toyda taxılacaq. Baxaq qızıllara. Bunlar öcüzünki idi, hə? Bu mənim qaynatam rəhmətlik. İlk dəfə aldığı qızıllardır, gəlinimi bağışlayıram. Bunlar amma yeni almışsınız. Bunu da bu birisi aldı. Bunu da mən birisiyəm, mən almışam, hədiyə almışam. Aldığını da hələ gətirməyim. Bunlar da sizinkilərdir. Bəli. Mənim atam almışdı, bəlim ailəm üçün. Mən də bu gün onu almışdılar. Yox. Kəlbəcərdən gətirdiyimiz nişanə bir maşındır, bir də bax o Rafiq nənəsi toxuyub. Bu xərcə. 64. Bəli, bəli. Bəli, bax bu xərcə. Bir dənə kəlbəcərdən gətirdiyimiz bax o. O da qalçanı götürmüşdü. Şölə atmışdı. Qaçanda Rafiq dedi ki, nənəmin toxuduğu xərcə. Kəlbdədir, yadigərdir. Onu elə heylə tozlu götürdük, qaçdıq. Və salam, bir maşınımızı Allaha and olsun, bir də onu. Heç bir şeyin yəsi olmadı. Yenə də şükür ki, Allahın böyüklüyünə o cürə bizim prezidentimiz var. Allah ona dəyməsin. Biz bilirik, yaxşı da yaşayırıq. Necə deyim ki, həmişə sözümüz keçir, həmişə üstümüz dərd, qayğımızı çəkir. Həmişə, heç vaxt bir körlüğümüz olmur da, arxalanırıq. Bizə bir kimsə nəsə deyəndə deyirik ki, bizim yəyimiz var, bizim arxamız var. Qulağındakı sırğalar da o vaxtın sırğasıdır. Bəli, bəli. Qaynənəmlə. Boynunuzdakı sonradan almışsınız? Yox, yox, hamısı. Onda qırqızıl da götürmüşsünüz də, daha. Yox, azmaz elə burada qaynənəmin üstündə qalmışdı, Qarabağda. Onu da verdi ki, heç olmasa heç nəyin sahibi olmadınız. Bizim amma orada nəyimiz var, hamısı qaldı. Bəs siz özünüz necə tanış olmuşsunuz? Eyni kənddən idiniz? Hansı? Yox, birimiz Dəmirçi Damlı, birimiz Seyidlər. Bəs nəsər oldu bir araya gəldi? Elə görüşdük, nəsə, kəndimiz yaxın idi, bu partnika işləyirdi bizim kətdə. Elə orada görüşdük,
Siz de kaçtınız? Yok. Biz bize o vakti, o vaktin toyunu 3 gün toy oldu biz Allah'a. Allah çok büyük toy oldu. Ey. 15 koyun 2 tane büyük malçı kesildi. 15 koyun 2 malçı. Allah hamd olsun. Toy 3 gün çekildi. O vakit kendimiz elimiz obamız var idi. Bir gün kendini özünün toya çağırdılar. Bir gün kırak kentleri. 3 gün onlar, toyumuz oldu. 3. günde sizi getirdiler. Yok, bir gün kız evinde oldu, geldim. 2 günde oğlan evinde toy oldu. Gözəl xoşbəxt eləsin. Allah sizi mehriban eləmişsin həmişə belə. Kəlbəcərin adət ənənəsi var. Gözəl adət ənənəsi var. Məsələn, burada elə ənənələrimizi məsələn baxırıq burada ənənə adət nədir onunla gedirik. Unutduq getdi. Hə, unutmuruq da yenə də nə deyim ki? Məsələn, hansı adətiniz var ki, o biri bölgələrlə fərqlənir? Bizim adətimiz belə ki, orada toy 3 gün olurdu. Orada 1 gün olur. 1 gün olurdu məsələn. Orada adət anəni çox gözəl olurdu da. Elə bil ki, qıraq kəndi bir gün çağırırdılar, kəndin özünü bir ondan gün başqa bəs gəlinlə bağlı, gəlini gətirəndə hansı fərqli bir adətiniz var? Belə fərqli idi ki, qız evindən qabız adı çox oğurluyurdular. Qabqaşıq götürürdülər. Qabqaşıq götürdülər. Qırırdılar. Bizdə qabqaşıq. İndi daha götürə bilməzsiniz də da. Aksafaya getmək lazımdı ona görə. Burada yox. Çox həddindən artıq böyük edirdilər. O böyüklükdə də toy görə bilmirik. Siz bibi də bunu almışsınız. Hə, mən bibisi də bunu almışam. Baxaq görək, aç görək. Hə, qızıl üzü. Hə, payınız artıq olsun. Çox sağ olun. Toyda hədiyyə etmək, toyunu başlamayıb. Saat 2-dən sonra başlayıb. Elə iki bibisi var gəlinimizin. Biri sırğa verdi, biri də üzü. Bir xeyir dua da verin görək. Yarıyanla olsun, xoşbəxt olsun. Qardaşımın da göz aydın olsun, yoldaşımın da göz aydın olsun. Oğullu qız olsun, siz də xoş gəlin. Həmişə sizin verilişə baxıram mən. Allah xoşbəxt eləsin, oğullu qız olsun. Qardaşımın, gəlinimizin də göz aydın olsun. Bibi, bibi, can, bibi, can sənə qurban, bibi, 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 can, bibi. Nətər sana bəy? Sağ olun, xoş gəlmişsiniz. Adın nədir? Tural. Tural, gəlinimizin adı? Afaq. Afaq. Afaq, eşitdik ki, qaçmışsınız. Qızı götürüb gətirmişsən. Bə nətər oldu bir-birinizi sevdiniz? Məktəbdə bir yerdə oxuduq. Eyni kursda oxuyurdu? Eyni kursda oxuduq, elə bir ki. Elə sevgimiz də oradan başladı. Yəni, o da axırıncı kursda qərara gəldim ki, 18 yaş tam olduğundan sonra qaçırdım elə. Əslində 18 yaşını gözləyirdim ki, tamam olsun, yəni qanunlara uyğun olsun. Qaçırdım. Çünki bizdə, nətə deyim, adət kimi də ki, qaçırmaq, nişan da olsa yenə də qaçırdılar. Yəni, mən də fikirləşdim ki, burada Akistofaya get gəldənsə, ən yaxşısı. Xərclərə görəsən, qeyb qızı götürüb gətirmirsən ki, çox xərcə düşməyəsən. Elə iki dəfə getdik, başımıza nələr gəldi, nələr gəldi, həm tanımırıq, həm də ki, şeydir. Hə, oradakı yaman ənənələr pisilmiş, yəni nə mənada quz qaçırana pis baxılar, nə bir də oxş, bizimkilər orada əməli başdı, nə bilim. Bizə dedilər ki, oğlan adamı gəlsin, barışsın gedək, o ondan danışarmış, yəni ki, bizə hörmət qoydular, incə pis olmadı. Gedəndə maşın aşırdırmışlar, orada adamlar oğurluymuşlar, belə adətlər varmış. Quz qaçırana. Bəli. Qız qaçırana qarşı belə eləyir. Çünki axı istəyib, bir var istəyib verməyələr, amma biz istəməmişdik, deyirdilər ki, niyə gəlib istəyərdiniz, biz verməsək, yenə də qaçırardınız ki, yəni haqqınız olardı. Var oğuru, sağ olsun, o gündə dişlidir, yaxşı ki, ona gəlir. Ofşə, əzab, vəziyyət, amma... Sizin qardaşları var. Hə, o... Səndən böyüdülər. İkisi də, hə. İkisi də, evin son beşiyiydi, da? Evin son beşiyi həm şirin olur, həm gözəl olur. Siz bundan sonra o gəlinə elə baxmalısınız ki, gəlin peşman olmasın da gəldiyinə bura, yaxşı. Çünki ona biz pis baxa da bilməliyik məncə. Çünki özü yəni elə hərəkət eləyir ki, tay da əksinə. Məndən çox istəyirəm amam onu, Allah haqqı. Mən bir söz deyəndə... Onu heç cür buyurmuram. Sabah dururam ki, hər bir şey hazır. Əksinə deyir, ay gənənə durun, çay hazır, çörək hazır. Ona nə demək olur? Ha, bir yerdə qalırsınız onda. Bəli. Kiçik yox. Demək, mama səndən çox istəyir gəlini. Sən də pis qalırsan. Dəhşət, dəhşət. Həqiqət, bir söz deyirəm, kəs-kəsin. O, görürsən, heç həqiqətən yəni...